Hamınıza salam dostlar, hepiniz video xoş gəlmisiniz. Bu gün FC Mobile'də 5-ci bölümdəyik. Bir iki gün uşaqlar video atmıram. Bunun səbəbi biraz da dərslərim idi. Bilirsiniz ki, hazırlıqların sonunda deyə biraz daha üstünə çox işləmişəm. Əslində belə bir ay, bir aydan da az qalıb da, yəni ki, artıq may ayında, mayın axırında duracaq. Daha belə hər gün videolar atacağam. Ona görə biraz video uzandı ki, ancaq əlimdən gəldiyi qədər də yaxşı video eləməyə çalışırdım. Bildiyiniz kimi təxminən mən elə bir 2-3 gün qabaq yaxşı paket açılım eləmişdik. 45 min, 50 min ceyfər xərcləmişdik. İndi yenidən mən uşaqlar 40 min ceyfərə yaxın bir ceyfər yığmışam və yenə də bu 40 min ceyfərin altından girib üstündən çıxacaq. Daha çox belə videonun gəlməyi istəyirsinizsə uşaqlar, video like atın, abunə olun. Bu sayədə mənim belə deyək də video çəkməyə marağım daha da çox artır. Uzatmadan tez elə video keçək. Çox da bir şey eləməyəcəm inşallah. Video yad, oyun yad oynamayacağam. Oyun yad deyəndə, yəni bu oyundakı oyunda. Tez elə paket atımımızı eləyəcəyik. Sonra burada video qurtaracaq. Dediyim kimi hazırlıqlar məsəl, yəni biraz daha çətinləşir deyə. Ona görə. Sonra artıq yenidən mayın axırında deyirəm duracaq da. Yəni sonra yenidən artıq hər gün video atmağa başlayacağam. Tez burada mən bir də reklamı izləyim, sonra geri. Nəysə uşaqlar, gördüyünüz kimi 39 min ceyfərim oldu. Təxminən 13 dənə yad belə paket atacaq da yəni. Bunu almışam. Əlimdə idi, girdim, bax nəsə də bir şey oldu. Demək uşaqlar, 39 min ceyfərdir. 3 dənə nə idi bunun adı? Əgər açılsa da əgər. Bəli uşaqlar, 4, hətta bir dənə özümdə var idi. 4 dənə bu paketdən açacağam. Qalan 10 da lig bir McDonald's paketindən getdik. Ya Allah, inşallah yola gedər. Yola gedər. Əgər oyun yüklənsə də. Tez ol da, daha səhər gözləyək indi biz. Nəsə uşaqlar, ilk paketimizi açdıq və heç nə çıxmadı. İkinci paketimizə keçəmirik, çünki ceyfərimiz yoxdur. Və oyun ancaq donmur, hep mən internetim zəifdir. Hə, axır ki. Verdi 3000 ceyfəri. İndi gözləyək də görək. Allah qoysa sabaha. Yox. Ancaq heç nə çıxmır. Yalandan gözləyirəm, heç nə çıxmır. Tez ol. Oh, oh nə idi la? Oh, yon, nə zibilsə. Yenə də heç çıxmadı. Açırıq. Ola bəsdir də, da, paketi yalandan açdım ey mən. Bəli uşaqlar, getdik və yenə də heç nə çıxmadı. Yenidən açırıq. Sonuncu paketim də yəni burada. Sonuncu paketimdə heç olmasa birinə 118-dən 117-dən ver. Deyəsən gəlmədi, hə? Küçə oyunçu gəldi deyəsən. Tez ol. Deyəsən yaxşı oyunçu çıxdı. Yola gedir. Almaniya. Slow. Köln kimmiş ya? 116 yəni elə mala nədir ala. Biyaqdan səncan bu idi mən verdiyim. Açırıq. İnşallah yola edər, yola edərik. Heç nə çıxmaz. Güya indi bu dağıdacaq, indi güya çox şey verəcək. Aha. Yola edirik. Fransa. MOO. AS Monaco 117, 116 ziblə dənə. 24, 21 min. Aha, əyzi, heç nə çıxmadı ya. Heç nə çıxmadı ya. Bu səfər olmadı. Görək də yola etsə əgər. Yəni atsa əgər. İnşallah heç nə çıxmadı. 114 gün soğuk çıxdı yola. 114. Yenə də pis deyil. Aha, yenə də gözləyək. Heç nə çıxmır. Bezdim yala. Bütün boş oyunçuların hamısını çıxarmışam da. 114 gün stoper yox, lazım idi əslində. Stopera mən yox, lazımdır. 6 səviyyə bu gün atacaq. Buralarını göstərməyəcəm sizə uşaqlar. Tez açan kimi qayıdıram. Nəysə uşaqlar, dayanmadım, keçdi paket açılımımız artıq. İnternetim də gücləndi. 130 heç nə çıxmadı. Təzədən açırıq. Ən azı bir də 118 verdən. Nə olar ala, bir dənə 118. Bomboş açıram da yalandan. Aha. 20 puan artdı da, 116-dır. Sol qanadda mən o. Sibilə dönəsən. O görə yenə çıxacaq. Heç nə çıxacaq zirzibil. Mənim bəxtimdən. Hə? Ay zibil. İnternet yenə də gedir ya. Heç nə çıxmadı. Ay, heç olmasa bir dənə 117 verərdim də. Ay, bax, öldürür mənim. FC bu marağımı öldürür ya. Bomboş bir dənə paket açılmış da, yəni başqa yalanla. Zibil. Heç nə çıxmadı ya. Takıma girməyə çıxdı ya, ancaq prosta nə bilim ya. Hayf ya, o qədər ceyfər xərclədim mən. Nə də bu? Ha, bunu qoyacağım, səhv qoydum onu.